qalx ayağa, vətən səni çağırır. Qeyrətli Azərbaycan türk milləti, fars şovinizminin urmu gölünü bilərəkdən qurmasına var gücümüzlə etirazlara davam etməliyik. Bu münasibətə Şənbə 19 şəhrivər baş kənd Təbriz, Urmu, Sulduz, Mənən və başqa şəhərlərimizdə milli fəalların təşəbbüsü ilə təzahürat elan olunubdur. Bu təzahüratlara qatılmaqla gölümüz və torpağımızı müdafiə bütün Azərbaycanlıların vətən borcudur. Fars işğalçı bizi sustura bilməz. Keçən günlərdə işğalçı fasları yenib dalı oturduğumuz kimi bu şənbədə Fars işğalçı qüvvələrinə bir yeni və güclü yumruq vuraraq daha dalı oturduq, zəif duruma salıb çağdaş savaşımızın parlaq səfələrin artıraraq son qələbəyə doğru yürüyəcəyik. Bundan kimsənin şübhəsi olmasın. Əlbəttə ki, Fars hakimiyyəti dalı oturdacaq. Çünki Fars işğalçıları bütün qüvvəsini topladığı halda Azərbaycan gəncliyinin iradəsi qarşısında rəzil və zəlil sinəkləri oturmağa məcbur olduğuna hər kəs şahiddir. Bu bizim gücümüzü və düşmanın acizliyini göstərir. Hər gün biz daha da güclənirik. Bir halda rejim hər gün gücün və tərəfdarların itirməkdədir. Ey Azərbaycan böyük və qeyrətli milləti, qalx ayağa! Ey Azərbaycan qorxmaz igidi, qalx ayağa ki, Urmu gölü can verir. Ey Azərbaycan bozğurdu, qalx ayağa ki, bugün sənin günündür. Meydana çıx və Fars işğalçısına, amansızcasına saldır ki, vətənin umudu sənsən. Ey Azərbaycan qəhrəman qadın qızı, meydan sənindir. Qalx ayağa və qəhrəman türk qadını olduğunu göstər. Ey Azərbaycan gənci, qalx ayağa ki, bu gənclik günü qəhrəmanlıq günüdür. Ey Azərbaycan böyük türk milləti, qalx ayağa ki, bugün qeyrət günüdür. Şərəf günü, namus günü, cəsarət günü, şəhamət günü, usyan günü və inqilab günüdür. Babək sayağı, qalx ayağa, əsarətə son qoy ki, bugün qurtuluş günüdür. Qalx ayağa ki, vətən səni çağırır. Güney Azərbaycan İstiqlal Partisi bütün azərbaycanlıları bütün şəhərlərimizdə Şənbə 19 şəhrivər günü axşam saat 6-da etiraz təzahüratlarına çağırır. Eyran olan yerlərdə təzahüratı əngəlləsələr ki, əngəlləyə bilməyəcəklər, olduğumuz hər yerdən milli şüarları verərək təzahürata başlayacaq. Hər yer təzahürat yerimiz və hər gün təzahürat günümüz taktiklərimizlə Azərbaycanı Fars işğalçılarına cəhənnəm edib və yurdumuzdan qovacaq. Kürd, Fars və yaşıl donlu faşist düşmanlar və içimizə sızmış düşman qulluqçuların təzahüratımızı təhrif edib və başqa yerləri yüzüb və müsadirə edə bilməsi üçün qırmızı bayraqla bozqun tutaraq hətta bir şəkildə müsadirəsinə izin verməyəcək. Şuarlarımız: Qalx ayağa, Urmu gölü can verir, məclis onun qətlinə fərman verir. Sədləri sındırın, Urmu gölün doldurun. Urmu gölü susuzdur, Azərbaycan oyanmasa uduzdur. Azərbaycan var olsun, istəməyən kör olsun. Azərbaycan bir olsun, mərkəzi Təbriz olsun. Türküz türk qalacaq, biz Fars olmayacaq. Biz qəhrəman türkləri, faslara baş əymərik. Təzahüratları ardı kəsilmədən davam edəcək. Təzahüratları gündüz xiyabanlarda və gecə damlarda şuar verərək davam edib Fars faşistlərini cana gətirib yurdumuzdan qovacaq. Güney Azərbaycan İstiqlal Partisi 14 şəhrivər 390 5 septembr 2011.